Masallı rayonunda iki nəfərin ölümünə səbəb olan ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza köhnə Ələt Astara magistralının Masallıdan keçən hissəsində qeydə alınıb. 57 yaşlı Mirqadir Ağayev idarə etdiyi KAMAZ markalı avtomobillə hərəkətdə olarkən 50 yaşlı Elçin Mənsimova məxsus eyni markalı yük maşınını gözləməyərək əsas yola daxil olub. Bu zaman əsas yolla hərəkətdə olan Orxan Ağaverdiyevin idarə etdiyi VAZ-21011 markalı avtomobil iki KAMAZ'ın arasındaki qoşquya çırpılıb. Minik avtomobilinin dam örtüyü sıradan çıxıb, nəqliyyat vasitəsi iki hissiyə bölünüb. Avtomobildə olan sərnişinlər Müşfiq Tağılı və Məzahir Hüseynov hadisə yerində ölüblər. Onların meyitləri müayinə olunması üçün aidiyyat üzrə təhvil verilib. VAZ-21011-in sürücüsü və sərnişin Qismət Mustafayev isə ağır yaralanıb. Onlar Lənkəran rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlərin bildirdiyinə görə onlardan birinin vəziyyəti daha ağırdır. Faktla bağlı araşdırma aparılır. Rövşən Mövlan, Baku TV.